Biləsuvarda bir nəfərin ölümü ilə nəticələnən qətl hadisəsinin bir çox təfərrüatları məlum olub. Xatırladaq ki, 22 aprel gecəsi saat 23:50 radələrində Biləsuvar rayon Aşağı Cürəli kəndində yol qırağı dayanacaqda Cəlilabad rayon sakini 1986-cı il təvəllüdlü Vüsal İlhamlı kəsici dişici alətlə qətlə yetirilib. Cinayət əməli törətməkdə şübhəli bilinən 1993-cü il təvəllüdlü Rüfət Kərimoğlu Əlizadə polis əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri ilə saxlanılıb. Hadisəni görən şahid deyil, ilə yerli kənd sakinlərindən olub. Qətli törədən Biləsuvar rayonunun Aşağı Cürəli kənd sakini Rüfət Əlizadənin ailəsi də ilk açıqlamalarını veriblər. Ailə adından danışan əmi bildirib ki, hadisə Rüfətin ailə qurmaq istəyindən qaynaqlanıb. Akşam biz dörd qayıcaq polisdə idik. Polislər dedi ki, elindirməlindir ki, siz də orada. Dedim, yox, xeyr olmamışdır. Qardaşımız deyil, sizlə polislər gəldi buradan. Yəni, polislərlə bir yerdə getdik köbüyə. Dedi, bəs siz olmayıbsınız, burada nə gəlirsiniz? Dedi, qardaşımız dedi, yedin yatmıyor bizdə. Dedi, biz yata bilməyəcəyik, biz də qalmışıq da, görə nə yerdə qalacaq. Aparmış sindaqla müəyyən edilmiş ki, 22 aprel 2023-cü il tarixdə, saat 23:50 radələrində, Ələt Astara yolunun Biləsuvar rayonunun Aşağı Cürəli kəndi hissəsində keçən ərazidə, Biləsuvar rayonunun Aşağı Cürəli kəndində yaşayan Əlizadə Rüfət Kərimoğlu, şəxsi münasibətlər zəminində bir ədəd özü ilə gətirdiyi bıçaqla Cəlilabad rayon sakini İlhamlı Vüsal İlhamoğlunun döş qəfəsinin sol yarısının daxilə keçən və ürəyin zədələnməsi ilə müşahidə olunan kəsilmiş-deşilmiş xəsarətini yetirmiş və həmin xəsarətlərdən sonuncu hadisə yerində ölmüşdür. Faktla bağlı 23 aprel 2023-cü il tarixdə Biləsuvar rayon prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanmış. Həmin cinayət işi üzrə ibtidai istintaq aparılır. Hazırda ibtidai istintaq hərəkətləri davam etdirilir. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Dünya TV.